Salam. Kimya inki test toplusu səhifəsi 222 7-ci çalışma. E, Məsələnin şərtini oxuyuruq. Dəmir miski sulfat məhlulu reaksiyaya daxil olur və bu qrafika əsasən reaksiya zamanı misin kütləsini və dəmir lövhənin kütləsinin neçə qram artı, artdığını hesablamaq lazımdır. Qrafikə biz baxsaq görərik ki, əvvəlki məhlul 250 qramda, sonra isə 218 qrama düşübdür dəmir mis sulfat məhlulu reaksiyaya girəndə aldı dəmir ikisulfat və bir də mis. Yəni ki, dəmir mis tənaxdə olduysa ondusundan sıxışdırıb çıxarır. Baxırıq, 250 qram əvvəlki məhlul, yəni miski sulfatdır. 218 qram isə e, yeni məhlul, yəni dəmir ikisulfatdır. Bu kütlələr arasında fərq 250 - 218 = 32-yə. 64 qram mis əmələ gələndə, əgər biz bu iki duzun tərkibinə baxsaq, SO4-ləri, yəni sulfatları bir kəmana qoyuruq. Mis və dəmir kütlələri arasında fərq neçə qrama bərabər olur? 8 qram. Deməli, 64 qram mis ayrılanda məhlulların kütləsində 8 qram azalma müşahidə olunursa, məhlul kütləs arasında 8 qram azalma müşahidə olunursa, neçə qram mis Amilə gəlmishdir ki, 32 qram azalma müşahidə olunur. Bu 32-ni də dediyim kimi, necə aldıq? 250-dən çıxdıq 218-i. Məhlulların kütləsi arasında 32 qram fərq tapırıq. Buradan da x bərabər olur 256 qram. Deməli 256 qram mis ayrılmışdır. Və eynilər reaksiya edən reaksiyada olan dəmirin, ləcs nəçəsinə reaksiya daxil olan dəmirin kütləsi neçə qram artdığını hesablayaq. Deməli 64 qram 64 qram mis ayrılanda 8 qram metalların kütləsi, dəmir löfənin kütləsi artırsa, yəni 56 qram reaksiyada, 64 qram mis ayrılır. 64-dən 56-nı çıxanda fərq 8-ə bərabərdir. Nə zaman 8 e, 64 qram mis əmələ gələndə löfənin kütləsi 8 qram artarsa, görək neçə qram? E, deməli 256 qram mis reaksiya girəndə löfənin kütləsi neçə qram artar? Buradan da hesablayırıq, x bərabər olur 32 qram.